Anditimə mərasimində Azərbaycan Respublikasının dövlət himni səsləndirildikdən sonra gənc əsgərlər hərbi andı qəbul ediblər. Və onun xalqına, sadiq olacağıma, and içirəm. Mərasimdə çıxış edənlər gənc əsgərləri təbrik ediblər və əsgərlər də vətənə sadiq olacaqlarına söz veriblər. Çıxışların ardından General-Mayor Teymur Eyubov, Əlahiddin Ümumqoşun Ordu Komandanı General-Leytenant Kərəm Mustafayevin təbrikini şəxsiyyətə çatdırıb. Bildirilib ki, vətənin bacarıqlı müdafiəçisi olmaq üçün hər bir əsgər hərbi andın tələflərini şüurlu sürətdə yerinə yetirməli, intizamlı, vicdanlı və cəsarətli olmalı, ona həvalə edilmiş silah və texnikanı dərindən öyrənməli, vətən qarşısında öz hərbi andı ilə öhdəsinə götürdüyü əsgəri borcunu ləyaqətlə yerinə yetirməlidir. Tədbir şəxsiyyətin təntənəli keçdiyi ilə başa çatıb.